Miyokard infarktına keçmədən öncə, yəni damarın tamamən tıxanmasından öncə müəyyən kliniki şikayətlər özünü biruzə verir. Yəni dediyimiz fiziki aktivlik zamanı yaranan şikayətlər müəyyən siqnallar olaraq xəstəyə damar problemi olduğu haqqında siqnallar verir. Əgər bu üzərinə düşülməzsə, yəni müayinələrdən keçilməzsə xəstəlik miyokard infarktına keçərsə, təcili olaraq o tıxanan damarın açılması önərilməkdədir. Zaman çox önəmlidir, çünki keçən hər zaman, hər dəqiqə böyük bir miyokard kütləsinin, yəni ürəyin böyük bir hissəsinin geri dönüşümsüz olaraq itilməsinə səbəb ola bilər. Müalicə vasitələrimiz daha çox mexaniki üsulla, yəni stent və ya balon müalicəsi ilə və yaxud bəzi xəstələrdə cərrahi müalicə ilə aparılmaqdadır. Əgər bu müalicə metodları istifadə olunmazsa, digər xəstəliklər, yəni ürək çatışmamazlığı xəstəliyi, ürəyin aritmiyaları və digər problemlər də ortaya çıxa bilir.